Azərbaycan Könüllülük Həftəsi sona çatıb. Həftə ərzində keçirilən tədbirlərin yekunu ilə bağlı mətbuat konfransı baş tutub. Bildirilib ki, layihə çərçivəsində Şəhidimiz və Vətənimiz kampaniyaları keçirilib. Bundan başqa Könüllülük Sərhəd Tanımır şüarı altında ölkə üzrə 7 rayon və şəhərlərdə fəaliyyət göstərən 19 sosial müəssisə ziyarət edilib. 5 dekabr tarixində isə 3000-ə yaxın gənc iştirakıyla Azərbaycan könüllülərinin ikinci həmrəyliyi forumu olub. Tədbirlərin yekunu olaraq dekabrın 6-sından 4 günlük qış düşərgəsinə start verilib. Qeyd edək ki, ümumilikdə Azərbaycan könüllülük həftəsində 15000-dən çox gənc könüllü iştirak edib. Vətənimiz kampaniyası çərçivəsində 13 rayonda səhv etmirəmsə, ictimai tədbirlər həyata keçirildi Heydərov mərkəzlərində. Təbiətimiz mövzusunda ağacaşma kampaniyaları keçirildi. Könüllülük forumu həyata keçirildi. Yəni, ictimai həyatın demək olar ki, ən müxtəlif sahələri üzrə çoxsaylı tədbirlər həyata keçirildi. Bütün günü gənclər, könüllülər həmən müəssisələrin sakinləri ilə keçirdilər. Müxtəlif əyləncəli, intellektual oyunlar və s. təşkil olunmuş oldu. Bunu da biz mütəmadi platformaya keçirmək barədə düşünürük. Təbii ki, sizlərdən, könüllülər hərəkatlarından, gənclər təşkilatlarından gələcək təkliflər əsasında. Daha sonra ekoloji aksiyalar keçirilmişdir. IDEA heyvanlara qayğı mərkəzinə könüllərimizin ziyarəti səfəri baş tutmuşdur və könüllülük forumu elə bu zalda, bu auditoriumda keçirildi, bu kongres mərkəzində. Əslində, forumun mahiyyəti ondan ibarət idi ki, burada ən əsası, düşünürəm, iki məqam var idi. Bir, sərginin keçirilməsi, bütün könüllər hərəkatlarına, bütün gənclər təşkilatlarına, ictimaiyyətə özlərini təqdim etmək platforması imkanı yaradılması idi.